Biz dünyaya gələndə, uşaq olarkən, xüsusilə o həddi buluqdan qabaq, biz məsum oluruq, təmiz oluruq. Ruhumuz çox-çox təmizdir. Ruhumuzun qiyafəsi çox-çox gözəldir. Uşaq olarkən nə kin var, nə küdurət var, nə paxıllıq var. Belə bir şeylər yoxdur, nə təkəbbür var. Yavaş-yavaş ki, insan böyüyür. Məxsusən həddi buluğa çatır. Həddi buluqdan sonraki dövrlər, bəli, ondan sonra o həddi buluqdan əsasən insanın o ruhunun formalaşması o həddi buluqdan sonra başlayır. Ondan sonra bizim ruhumuz əxlaq halına düşür, yəni xarakterə düşür. Ondan sonra başlayır. Yaxşı tərəfə getsən, insanın ruhu gözəlləşməyə başlayır. Nə qədər o əxlaq sahibi olsan, gözəl əxlaq sahibi olsan, elə bil ki, necə ki, insan bədənini, cismini gözəlləşdirir, gedir, idman eləyir, müəyyən şeyləri eləyir, özün gözəlləşdirir. O əxlaq, nə qədər gözəl əxlaqa sahib olsan, ruhun başlayır yavaş-yavaş gözəlləşməyə və çevrilir xarakterə.